Real TV'nin çekiliş grubu Qəbələdən haber verir. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva Qəbələdə dəmir yolu vağzalının ve Ləki stansiyası Qəbələ bir xətli dəmir yolunun açılışında iştirak ediblər. Daha ətraflı məlumatlar isə bizə Qəbələ dəmir yolu stansiyasının rəisi Faiq Mustafayev verəcək. Faiq müəllim, hoş gördük sizi. Təbrik edirik açılış münasibəti ilə. Ətraflı məlumatları ilə sizdən eşitək. Buyurun. Ləki stansiyası Qəbələ bir xətli dəmir yolu stansiyasının tikintisinə 2018-ci ildən başlanılmışdır. Dəmir yolu çətin dağ relyefində layihələndirildiyi üçün torpaq yatağı yüksək qazma və tökmə işlərində həyata keçirilmişdir. Ümumilikdə dəmir yolunun 122 süni mühəndis qurğusu, bunlara 7 körpü, 1 ötürücü, yol ötürücü, 6 avtomobil alt keçidi, 2 heyvan keçidi, 106 su ötürücü boru aiddir. Xətt üzərində Ağdaş dayanacağı, Qəbələ dəmir yolu stansiyası, Qəbələ Startı yarım stansiyasının tikintisi, Hazarlı yarım stansiyasının təmir işləri aparılmışdır. Ümumilikdə yağış sularının kənarlaşdırılması üçün torpaq yatağının dayanıqlılığını təmin etmək məqsədilə yol üzərində beton qanovlar, drenaj xətləri, istinad divarları tikilmişdir. Layihə üzrə paralel olaraq 10 kilovoltluq yan qidarlandırıcı dəmir yolu şəbəkəsi, kontakt şəbəkə xətti tikintisi aparılmışdır. Bu sürətli qatarların hərəkətinin təhlükəsizliyini təmin məqsədi ilə dəmir yolunun zolağı boyu dəmir konstruksiyalı hasarlar çəkilmişdir. Ümumiyyətlə, dəmir yolu istismara hazır vəziyyətdədir. Təşəkkür edirik ətraflı məlumatlar üçün. Minnətdarıq sizə. Qeyd edək ki, Real TV-nin çəkiliş qrupu Qəbələdən xəbər verir. Bugün Qəbələ dəmir yolu vağzalının açılışında Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iştirak etdilər. Qeyd edək ki, bununla paralel Ləki stansiyası Qəbələ bir xətli dəmir yolunun da açılışı oldu. Ətraflı məlumatları isə bizə Qəbələ Dəmir Yolu Stansiyasının rəisi Faiq Mustafayev verdi. Siz isə realı izləməkdə qalın.